UEFA, maliyyə fair play qaydalarında tətbiq edilən yeni qanunları təsdiqləyib. Yeniliyə əsasən, klublar transferlərə, maaşlara və agentlər üçün ödənişə ümumi gəlirin 70%-ni xərcləyə bilərlər. Qərar cari mövsümün sonundan etibarən qüvvəyə minəcək. Komandaların yeni qaydalara uyğunlaşması üçün proses 3 il ərzində mərhələli şəkildə həyata keçiriləcək. Avropanın Ali Futbol Qurumunun rəhbəri Aleksandr Çeferin bu sahədə aparılan islahatlara münasibət bildirib. Prezidentin fikrinə görə, futbol daim dəyişdiyi üçün yeni qaydaların tətbiq olunması labüddür və bu qərarlar oyunu qorumağa kömək edəcək. Qeyd edək ki, son illərdə maliyyə fair play-ni ən çox pozan kollektivlərdən biri də Paris Saint-Germain-dir. Komandanın apardığı transfer siyasəti bunu deməyə əsas verir. Parislilərin 2017-ci ildə 222 milyon avroya cəlb etdiyi Neymar, 2018-ci ildə isə Mbappé üçün xərclənən təqribən 145 milyon avro buna misal ola bilər.